Bayram günlərində süfrələrimiz bol və rəngarəng olur, lakin hazırlanmış yeməklərin bir hissəsi istehlak edilməyərək sonraki günlərə saxlanılır. Dəfələrlə qızdırılan və bayat halda yeyilən qidalar sağlamlıq üçün risk daşıyır. Çünki bişmiş qidalar düzgün saxlanılsa belə zamanla parçalanma və korlanma prosesi başlayır. Bakteriyaların çoxalması üçün əlverişli şərait yaradır. Xüsusilə yumurta, ət, toyuq, balıq və göbələk kimi məhsullardan hazırlanan yeməklər 2 saatdan artıq süfrədə qalmamalıdır. Otaq temperaturunda açıq saxlanılan qidaların sonradan qızdırılıb yeyilməsi qida zəhərlənməsi riskini artırır. Uzun müddət saxlanılan yeməklərdə histamin miqdarı yüksəlir ki, bu da baş ağrısı, həzm və nəfəs alma problemlərinə səbəb ola bilər. Bəzi yeməklər təkrar qızdırıldıqda daha təhlükəli hala gəlir. Məsələn, düzgün saxlanılmayan plovda Bacillus cereus bakteriyası çoxalır və bu ürək bulanma, qusma kimi narahatlıqlarla özünü biruzə verir. Qidanın qoxusunun və dadının normal olması onun təhlükəsiz olduğunu göstərmir. Yenidən qızdırılması tövsiyə olunmayan qidalara toyuq əti, yumurta, göbələk, ispanaq, çuğundur və kərəviz daxildir. Bundan başqa bayat çay da faydasını itirərək sağlamlıq üçün zərərli olur, mədə və bağırsaq problemlərinə səbəb yaradır. Unutmayaq, qidaların normadan artıq hazırlanması və sonradan bayat halda qəbulu həm sağlamlıq üçün risk yaradır, həm də ərzaq israfına səbəb olur. Sağlamlığımızı qorumaq üçün yeməkləri ehtiyacı qədər hazırlamaq, düzgün şəraitdə saxlamaq, mümkün qədər də tez və təzə istehlak etmək ən doğru seçimdir.